Salam əziz dostlar, hamınızı salamlayıram. Hamınızı xoş gördük kanalımda. Abunə olanları, videomu, birinci videomu izləyənləri, introduction videomu izləyənləri hamına təşəkkür edirəm. Kanalıma dəstək olduqları üçün. İnanıram ki, kanalıma dəstək olanlar, kanalıma abunə olanlar peşman olmayacaqlar və ingilis dilini yaxşıca öyrənəcəklər. Bugün söz verdiyim kimi əlifbadan başlayacağım mən sizə. İngilis dili əlifbasında, ingilis dili əlifbasının Azərbaycan əlifbası oxşarlıq var, çünki Azərbaycan əlifbası da ingilis dili əlifbası kimi öz kökünü eyni kökdən götürür, latın hərflərindən götürür. Buna görə bəzi hərflər çıxmaq şərti ilə Azərbaycan əlifbasının ingilis dili əlifbası demək olar ki, oxşardır. Ona görə sizin üçün Azərbaycan və ingilis dili əlifbası, Azərbaycan dilini bilənlər üçün ingilis dili əlifbası öyrənmək çox da çətin olmayacaq. Deməli, ingilis dilində 26 hərf və 44 səs vardır. 26 hərf və 44 səsin olması nə deməkdir? İngilis dilində 26 və 44 səs olması onu bildirir ki, ingilis dili yazı dilindən çox daha çox danışıq dilidir. Yəni, bunun arasında fərq, əsas fərq budur. Yəni, bu fərqi yadınızda saxlasanız, bilərsiniz ki, ingilis dilində daha çox, yəni, tələffüzə üstünlük verilir. Ona görə bu növbədə dərslərimizə tələffüzə daha çox üstünlük verərik. Deməli, bir-bir hərfləri sizin üçün tələffüz edirəm. Burada həm yəni, baş hərflər, həm də deməli, kiçik hərflər verilib. Əsas oxunuşa, əsas və tələffüzə fikir vermək lazımdır. İlk hərfimiz bizim A hərfi, oxunuşu A-dir, A. Sonra B, C, D, E, F, G, H, I, J, K, L, M, N, O, P, Q, R, S, T, U, V, W, X, Y və Z. Deməli, dairəyə aldığım hərflər ingilis dilində sait səslərdir. İngilis dilində gördüyünüz kimi sait səslər Azərbaycan dilində fərqli olaraq ingilis dilində daha azdır. Sait səs. Əsasən burada samit səslər çoxluq təşkil edir. Deməli, 5 sait səsimiz var və 21 də samit səsimiz var. Ondan əlavə, ingilis dilində bəzən Y hərfi sait səs rolunda çıxış edir. İndi ingilis ingilisləri düşünürlər ki, bunu sait kimi və ya samit kimi qədər versinlər. Bəzən özünü sait kimi, bəzən özünü samit kimi aparır. Bəzən şəxs sonluqların özünü, daha doğrusu şəkilçi kimi, özünü samit kimi, sait kimi aparır. Başqa ingilis əlifbası haqqında nə demək olar? İngilis əlifbasındakı bəzi hərflər bir neçə səslər verə bilir, bir neçə səslər verə bilir. Həmçində ingilisində sonradan artırılmış hərflərdən ən bariz nümunə olaraq W hərfini göstərmək olur. W hərfi ən son artırılmış hərf qismindədir, ən son artırılmış hərfdir. Yəni, bu W hərfi bəzən W-nu V hərfi ilə qarışdırırlar. W hərfi V hərfi demək deyil, W hərfi biraz daha yumuşaq V hərfidir. Məsələn, bəzən belə bir adı rast gəlirik, William, okay? O heç vaxt William deyil. Bəzən ruslar onu deyilər, William, o William deyil. Yumuşaq V səsini verir bizə, William, okay? William səsini verir. İngilisində ən çox istifadə olunan hərf I hərfidir, ən çox istifadə olunan hərf I hərfidir. Bəzən sözün sonunda gəlir, amma oxunmur, amma ən çox istifadə olunan hərf I hərfidir. Ən az istifadə olunan hərf Z hərfi və ya Z hərfidir. Bu üç hərf demək olar ki, ən az istifadə olunan hərfdir. Bundan başqa, bəzi hərflər, bəzi hərflərin, yəni müəyyən hərflərin qarşısında gəlmə forması var, yəni C hərfi və G hərfi müxtəlif səslər verir bizə, tamamən fərqli səslər verir bizə. Dərsləri, qarşıda dərsləri keçə-keçə mən sizə onları bir-bir izah edəcəm. Hansı hərf necə tələffüz olunur və hansı halda tələffüz olunur. Biz praktis edə-edə dərsləri keçə-keçə özünüz bu hərflərin necə səslənməsinə nail öyrənəcəksiniz. Bir də hərfləri bir-bir sizin üçün sadalayıram. Bir də hərfləri bir-bir sizin üçün tələffüz edirəm. Tələffüzə əsasən yəni son dərəcə fikir verin. Çünki ingilis dilində tələffüz çox önəmlidir. Deməli, başlayırıq. A, B, C, D, E, F,
G, H, I, J, K, L, M, N, O, P, Q, R, S, T, U, V, W, X, Y və Z hərfi. Bəzən bu hərf ingilisində, Amerikan ingilisində Z hərfi kimi də səslənir, Z hərfi kimi də səslənir. Amma əsasən mən keçdiyim British English olduğu üçün mən burada sizi bunu Z kimi sizə təqdim edirəm. Yəni Z hərfi kimi tələffüz olunur. İngilis dilində hərflərin öyrənilməsi bizə nə verir? Əsasən bizə hansı üstünlüklər verir? Yəni ümumiyyətlə onu öyrənmək, hərflərin tələffüz etmək, öyrənmək bizim nəyimizə lazımdır? Bəzən biz Azərbaycandakı çox əksər adamlar, mən də onların içində daxil olmalı, Azərbaycan dilinin hərflərini əzbərdən bilmirik, amma ingilis dilinin hərflərini bilmək çox vacibdir. Niyə? Çünki bəzən bir iş başvurularında və ya məsələn də ki, telefon danışığında və ya məsələn fərqi yoxdur, yəni otellərdə falan yerlərdə orada sizin üçün blank doldururlar, yəni blank doldurur. O blankı dolduran vaxtı sizdən soruşurlar. Mən deyək ki, what's your name? Dedik ki, my name is Raik. Amma onlar orada istəyir ki, how can I spell it? Ya, how do you spell it? Onu necə tələffüz etmək olar? Siz orada bir-bir hərf-hərf deməlisiniz. S-H-A-I-G, okey? Yəni, burada hərf-hərf tələffüz olunması sizin adınızın daha doğru və düzgün yazılmasına köməklə göstərir. Çünki bəzən yəni, blankların doldurulmasını, yəni bu ciddi sənədlərdirsə, ciddi sənədlərin doldurulmasında sizin adınızda bir hərf səhvi olarsa, məsələn, bir problemlə üzləşə bilərsiniz. Məsələn, kimsə sizin üçün bir xaricdən bir şey sifariş etmişsiniz, siz dostunuz bir şey göndərəcək, amma sizin adınızı düzgün daxil etmədiyinə görə, məsələn, post ofislərində gedib nəsə bir şey almaq istəyirsiniz, alıb bilirsiniz deyək ki, sizin adınız orada pasportla, yəni identity kartla, yəni şəxsi vəsiqəsilə uyğun deyil. Ona görə yəni, hərflərin öyrənilməsi çox vacibdir. Bugünkü dərsimiz bura qədərdir. Yəni, ümid edirəm, hərfləri öyrənəndən sonra növbəti dərsində, yəni hərfləri öyrənib və hərfləri öyrənəndən sonra növbəti dərsində hər bir hərfin oxunuşuna bağlı bir neçə misallar verəcəm. Əsasən, hərf birləşmələri necə oxunması, sözün əvvəlində, sonunda, ortasında, qapalı, açıq yerlər necə oxunması haqqında bir-bir məlumat verəcəm. Onu, bu nə üçündür? Bu doğru oxunuşu, doğru tələffüzü öyrənməyinizdə böyük bir faydası olacaq. Ümumiyyətlə dərsimi bəyənəcəksiniz. Yeni üzv olanları da, yəni kanalıma yeni abunə olanları da salamlayıram. Hamınızdan dəstək gözləyirəm. Çox sağ olun. Sizin kanalıma verdiyiniz dəstək gələcək dərslərimi daha da, yəni həvəslə və daha da motiv olunmuş şəkildə irəli aparacaq ümid edirəm. Çox sağ olun. Hamınıza təşəkkürlər. Sağ olun.